Binəqədi rayonu Cəfərxəndan küçəsi ev 42, məhəllə 3067, mənzil 335-də yaşayıram. Məni həddindən artıq bu 8-9 ildə mərhum həyat yoldaşım, batalyon komandiri Kərimov Rafael Ərşadoğlu rəhmətə gedəndən Əmlak Komitəsi mənim quldurcasına, utanmadan, çəkinmədən mənim bütün 3 mülkümü əlimdən almışdır. Hara şikayət edirəmsə, heç bir kəs Əmlak Komitəsinin adı gələndə heç bir şikayətlərimə baxmır. Prokuratura şikayət edilən baxmırlar, korrupsiya müraciət edilən baxmırlar, heç bir orqan Əmlak Komitəsinin adı gələndə heç bir şikayətimizə baxmırlar. Üç əmlakımı utanmadan, qızarmadan, tək qadınlığımdan istifadə edib, ölümünün yerini batalyon komandirinin əmlakını əlindən alır. Birinci əmlakım Şəmsi Bədəvəli 16-da yerləşən evimin altında yarı zirzəmidə özüm həkiməm, cərrahım, kosmetik klinikanı açmaq üçün xüsusi küllü miqdarda oranı bərpa elədim, xərcim çıxdı. Təmir elədi, abadlaşdırandan sonra əlimdən aldı, utanmadan, qızarmadan bir yarı rus, yarı erməni bir qadının adına sənədləşdirdi və həmin apellyasiya məhkəməsi gedə-gedə həmin qadının adına çıxarış verdi. Ali məhkəmənin qərarını gözləmədən, icra olmadan, Ali məhkəmənin qərarı icra etmədən, dövləti də aldadaraq, dövlətdən icra etdi, Ali məhkəmənin qərarını icra etdirmədən, dövlətdən aldadaraq, xüsusi küllə miqdarda dövlətin də pulunu aldı. İkinci əmlakım Binəqədi rayonunda 12 nömrəli mağaza. 12 nömrəli mağazanı mənim ərim özü hərraç vasitəsi ilə alıb, 35 il müdiri olub, kollektiv tərəfindən verilib. Əmlak komitəsi onun ölümündən sonra kağıt çıxardır, ortalığa qoyur ki, yarısı formal olaraq universitet müəllimin Həsənov Ərşad Həsənoğlunun adınadır. Həmin Həsənov Ərşad Həsənoğlunu korrupsiya vermişik şikayət. Gəlib deyir ki, mənim heç xəbərim yoxdur çıxarışdan, mən formal olaraq mənim adım olublar, mən heç orada iştirak etməmişəm. Sonra da görürlər ki, bu universitetin tarix fakültəsinin müəllimi Həsənov Ərşad Həsənoğlu əmlak komitəsini satdığına görə tez onun əlindən çıxarışı alıb, Əfəndi Vaqif Zeynalovun adına saldılar. Bu dərəcədə haqsızlıq ola. Əmlak komitəsinin işçiləri haçan ürəkləri istədi. Bakı ərazi şöbəsinin işçiləri, Məmmədov İldırım Çingiz oğlunun işçiləri quldurcasına gəlirlər, qapını quldur kimi sındırırlar, bağlayırlar ki, bura bizimdir. Biz buna görə korrupsiya müraciət eləmişik. Korrupsiya işi yarımçıq saxlayır. Korrupsiyada müstəntiq bizə bildirir ki, xahiş edirəm. Bu işi mənə verməyin ki, mənə göstəriş verirlər ki, Əmlak Komitəsinin işinə biz baxa bilmərik, biz qorxuruq. Əmlak Komitəsi özü prezidentin qohumu kimi qələmə verir, ailə işçisi kimi qələmə verir. Prezident bəyəm ona deyib ki, get ölünün əmlakını al, keçir adına dövlətə də pulunu vermə. Ona görə samolyotlar alırlar, uçurlar dövlətə. Haçana qədər bu quldurluq davam edəcək? Apellyasiya məhkəməsinə gələndə hakim Etibar Nağıyev düşüb. Etibar Nağıyev özünü elə aparır ki, Allahdan özün güclü sayır. Əmlak komitəsi məni apellyasiya məhkəməsinə verəndə mənə bildirdi ki, sən özün nə hesab edirsən, məhkəmədə vasitəsilə əmlakları əlindən alacaq. Halbuki biz onun şəxsi pulumuza, çeklərin pulunu almışıq. Formal kağızlardan əmlak komitəsi kağız düzəldir, sifarişi verir məhkəmələrə. Məhkəmələr də onların sifarişlərini qəbul edirlər. Üçüncü əmlakın Binəqədi rayonunda 12 nömrəli mağazanın anbarıdır. Rəhmətlik yoldaşım bütün özəlləşmə çekin yığıb, registrdan çıxarış olub, ödənişləri olub, kollektiv payı verib, mülkiyyətçisi olub, 35 il müdiri olub. Onu yiyəsiz əmlaklar sırasına atıblar yalandan, götürüblər mülkiyyət qəzetində elan veriblər. Bir savadı olmayan, bir avam, narkomanın bir adına Hüseynov, Nizami Hüseynovun adına çıxarış ediblər. O nə danışığını bilir, nə özün bilir. Özünün banklara borcu var, özü lizingdə maşın götürüb. O 180 min necə verib həmin əmlakı ala bilər? Əmlak komitəsinin üstündə Azərbaycan Dövlət Əmlak Komitəsi yazılmasın. Gələk üstündə yazılsın quldur idarəsi. Quldurluq elə bütün vətəndaşların əmlakını alırlar əlindən. Prezidentin bundan xəbəri yoxdur. Mən müraciət edirəm prezidentə. Möhtərəm prezident, xanım Mehriban Əliyevə. Əmlak komitəsindən saxta çıxarış göydən yağır. Azərbaycan Respublikasının adından verilmiş qərardadı pozurlar bunları. Bunlar kim cəzalandıracaq bunları? Mən çox xahiş edirəm, bizə kömək edin. Biz Respublikadan getmək istəmirik. Biz Respublikanın bütün qaymaqları Azərbaycandan küsüb keçir. Biz Respublikamızı istəyirik, Azərbaycanı istəyirik. Biz burada yaşamaq istəyirik. Kömək edin. Məmurlar bizi öldürür, ay aman qoymayın. Biz hara gedək? Mən öz təhlükəsizliyimi, ailəmin təhlükəsizliyinə görə müraciət edirəm bütün orqanlarına. Mən xahiş edirəm, bizə kömək edin, kömək. Təsəvvüzə gətirin ki, Heydər Əliyevin 6 sentyabr 1997-ci ildə verdiyi, öz imzası ilə verdiyi qərardadı təhqir edir bu Kərəm Həsənov.
Prezidenti saymır, deyir prezidenti möhürü kağıt üstündədir. Mənim möhürüm çıxarış üstündədir. A, bu qədər də haqsızlıq olmaz axı. Yaşı mənə sataşır. Tək qadına evdə başçım yoxdur. Cəmaata, ya, dövlətə də sataşır, bu xəyanət edir axı. Buna tədbir görün, çox xahiş edirəm. Mən artıq yorulmuşam. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.